Ermənistanda dekabrın 25-dən 2021-ci il yanvarın 20-sinə də hərbi həkimlərin səfərbərliyi elan olunub. Oxu24.com-un Sputnik Armeniya istinadən verdiyi xəbərə görə onunla bağlı bugün hökumətin iclasında qərar verilib. Ermənistan Silahlı Qüvvələrinin ehtiyat zabitləri sırasında olan 35 yaşa dək həkimlər səfərbər ediləcəklər. Qərara əsasən onların xidmət müddəti 2 ildir. Bu qərarla ehtiyat zabit korpusunda olan 70-ə qədər tibb mütəxəssisi səfərbərliyə cəlb olunacaq. Eyni zamanda dekabrın 31-də hərbi xidmətini başa vurmuş ehtiyatda olan zabitlər tərxis olunacaqlar. Müvafiq qərara əsasən ehtiyatda olan zabit heyəti arasında xidmətdən yayınanlar cinayət məsuliyyətinə cəlb ediləcək. Bu şəxslərin barəsində cinayət işi başlanması üçün onlarla bağlı materiallar Ermənistan İstintaq Komitəsinin müvafiq şöbəsinə göndəriləcək.